Sumqayıt Şəhər Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları ictimai nəqliyyatdan nəzarət profilaktik tədbir keçirib. Tədbir zamanı ictimai nəqliyyatdan istifadə edən sərnişinlərlə izah edici söhbətlər aparılıb. Yol polisi əməkdaşları onları ictimai nəqliyyatda olan zaman tənəffüs yollarını qoruyan fərdi vasitələrdən, yəni maskalardan istifadə etməyin zəruriliyi barədə məlumatlandırıblar. Profilaktik tədbir zamanı ictimai nəqliyyat vasitələrində maskadan istifadə etməyən sərnişinlər və sürücülər Sumqayıt Şəhər Dövlət Yol Polisinin əməkdaşları tərəfindən müəyyən ediliblər. Tibbi maskadan istifadə etməyən şəxslər avtobuslardan düşürülüb, onlar barəsində inzibati tənbih tədbirləri görülüb. Sizdən tələbimiz odur ki, bizi görəndə yox, öz və digər vətəndaşların sağlamlığını qorunmasından ötürü o tibbi maskadan istifadə edəsiniz. Tibbi maskadan istifadə etmədiyinizə görə sizə inzibati protokol tərtib olunacaq. Həmçinin tədbirlər zamanı taksilərdə şəffaf ara kəsmələr quraşdırmayan sürücülər, eləcə də avtomobilin ön oturacağında əyləşən və tibbi maskadan istifadə etməyən sərnişinlər barəsində də qanuna uyğun tədbirlər görülüb. Avtomaşında sərnişin daşıyırsınız, heç bir tibbi maskadan istifadə etmirsiniz və ortada ara kəsmə yoxdur.